Salam dostlar, bugünkü videomuz sizə dünyada kazino deyəndə ağlınıza ilk gələcək, hər kəsin ağlına ilk gələcək bir yerdən çəkirəm. Yəni Nevada ştatının Las Vegas şəhərindən çəkirəm. Las Vegas şəhəri, ümumiyyətlə Nevada ştatı kazinosu ilə məşğuldur, məşhurdur. Dünyaca məşhurdur. Ən böyük kazinolar buradadır. Ən güclü kazinolar buradadır. Dünyanın bir nömrəli kazinolar buradadır. Və ştatın ştata maşınla gəlmişəm. Ştatın içinə elə girdiyimdən bəri girdim, elə bir yazıldı ki Nevada ştatı, Welcome to Nevada və şey kazino birinci elə 50 metrdə keçəndə sağda kazino. Yol boyu otellərdir, kazinolardır. Otellər, kazinolar ancaq hər yer elədir. Yəni ki, bütün hər tərəf kazinolardır. Və ştatın təhlükəsizliyini falan necədir bilmirəm. Amma ətrafı çəkəcəm indi. Öz ətrafı çəkək. Deməli, mənə Richard danışmışdı ki, bu ştatda aeroportdan düşəndə, aeroportdan düşdüyün anda elə registrasiyadan keçən kimi şey var, gambling, yəni bu pul salıb oynayan aparatlar və otelə gedəndə lobilərində var, mağazalara gedəndə mağazalarda gamblinglər var. Gambling təbii ki pul salıb oynayan aparatlardır. Şansınızı dənirsiniz. Sonra otellərdə, hətta otaqlara gedəndə belə koridorlarda bu aparatlardan var. Restoranlarda belə şeylər var. Gamblinglər var. Hər yerdə demək olar var. Yəni küçələrdə də var. Red Duty. Yo, ATM də var. Onu bilmədim. Amma yəni hər yerdə var. Hətta Richard mənə danışırdı ki, bəs Amerikaya düşdüyümdə elə gəldiyim aeroportdan düşdüm, dostumla getmişdim deyir bura, Las Vegas'a. Dostumun registrasiyası bitməmişdi, mən 200 dollar qazandım. Bir də ki bu şey əsas qumarda çox pul uduzmamağın əsas yolunu da mənə izah eləmişdir. Deyir ki, 100 dollar, məsələn, nə qədər uduzmağı düşünürsənsə, həmin pulu qoya bilərsən sən sağ cibinə, geri qalan bütün pulunu sol cibinə qoyursan ki, sağ cibindən həmişə çıxardıb udursan və udduğun pulu sol cibinə qoyursan və uduzacağın pulu yeni həmişə sağ cibində saxlayırsan ki, yəni limitini aşmayasan da, çox pul uduzmayasan. Elə bir möhtəşəm yer. Ha, yəni o çox pul uduzmayasan deyə belə bir şey var. Belə bir yol danışırdı Richard. Mənə deyirdi, yəni belə bir şey. Mən təbii ki, quba oynayan deyiləm. Qazinəyə gedən deyiləm. Yəni, getmək istəyən üçün deyiləm. Bu arada bu Francis Street idi, nə idi belə bir Bush Street Nevada'nın ən məşhur küçəsidir. Küçənin adına baxacaq indi. Qəşən küçədir. Bunlara bax. Ay da, necə getdilər bunlar? Tros var, trosun üstündən adamlar gedir. Bura çox istidir. Çox quru havası var və çox istidir. Həddən artıq istidir. Çox möhtəşəm idi, iki nəfər necə getdi orada? Yenə çəkəcəm, gələn olsun çəkəcəm.
Fremont Street. Fremont Street. Çok güzel bir yerdi. Bizi götürdüler. Yeniden geleceğiler, çekeceğim. Bu defa çekeceğim. Kazinoda her yer. Her yer kazinoda. Onlar gelmezler aslında. Gelirler. Gelirler. Muhteşemiz. Diyebileceğim bu kadar. İsterdim ki çok kalın, çok video çekim. Hele ki bugünlük bu kadar. Ben buranı terk edemeyim. Los Angeles'a gelirim. İnşallah yine yanım düşer, sıkametim düşer gelirim. Çok güzeldi, ben çok beğendim. Yine deyirim, çok muhteşemdi yani. Yani bu, hatta bu havadaki bu şey böyle çok süperdi yani, bu cemaatin 4 nəfərin belə yuxarıyla getməsi çok möhtəşəm bir şeydi. Burada da shoppinglərdi, mallardı. De kazinolar içeride var, sizə göstərim. Evet. Maşın içeri gidip çekmek istemiyorum, problemiz adı yalana bilir, bilmirəm nə dərəcədə mümkündü. Belə çok sağ olun. Özünüze yaxşı baxın. Las Vegas'a gelsin. Mütləq ulusları görməyi unutmayın. Çok sağ olun. Teşekkürler.